İndi ben ümid edirəm, bax, yeni bir nesil ortaya çıxır. Onlar için artık Azerbaycan haradır? Avropadır. Azerbaycan UEFA'da oynuyor. Azerbaycan deməli, Eurovision'da təmsil olunur. Tədricən Azerbaycanın yeni bir nesli... İnsanlar da Azerbaycan'ı yeni görmürler. Yeni bir nesli ortaya çıxır ki, ondan soruşanda har alsan deyəcək Avropalı. İndiyə qədər soruşanda müxtəlif fərqli sözler deyirlər. İndi tədricən elə bir nesil yetişecek ki, onlara deyəndə, yəni Azerbaycanlıyam və Avropalıyam. Bu çox yaxşı haldır. Nə qədər çox, onlar məndən razıyam, nə qədər çox belə bizi Avropaya mədəni tellərlə, iqtisadi tellərlə, siyasi tellərlə bağlayan tədbirlər, birliklər olsa o qədər yaxşıdır. Ola bilər və ümidliyik ki, nə vaxtsa bu zahiri atributikadan başqa, zahiri cəhətlərdən başqa biz Avropanın mahiyyətini də qavramağa başlayacaq. Söz azadlığıdır, fikir azadlığıdır, siyasi pluralizmdir, azad iqtisadiyyatdır. Bunlar hamısı Avropanın mahiyyətidir. Eurovision, qəşəng kafeler, Fransız kafeleri Bakıda çoxdur, görürsünüz gəzəndə şəhərin mərkəzində. Bunlar hamısı zahiri görüntülərdir, geyimimiz, bunları tez götürürük və çox yaxşı deyilirik. Və ümid edirik ki, nə vaxtsa, nə qədər tez olsa o qədər yaxşı, biz siyasi mahiyyətini də, iqtisadi mahiyyətini də Avropanın bu mahiyyətlərini tezliklə qavrayacaq. İqamam, Eurovision'a necə istifadə eləməliyik biz? Təbliğat vasitəsi kimi, yoxsa bu sadece bizim bir Avropaya özümüzü tanıtmaq kimi, yəni mədəniyyətimizi, turizmimiz baxımından, necə biz bunu istifadə eləməliyik? Mən ana müəllimdən razıyam. Mən 80-ci illərdən baxıram. Bu, o vaxtı lap gənc kimi baxırdım bu Eurovision və həmişə açığı biraz acıqlanırdım Türkiyə heyətlərinə. Niyə görə? 80-ci illərdə yadınızdadırsa bəlkə. Türkiyə heyətləri gəlirdi Eurovision'a öz xalq çalğı alətləri ilə və hamı da onlara gülürdü, axırıncı yeri alırdılar, gedirdilər. Təxminən belə. Və heç kəsin də yadında qalmayıb ki, indi Avropada soruşsan, ud, məsələn, Türk alətidir, yoxsa ki, başqa alətdir. Yadda qalan, və ya yadda qalan nədir? Yadda qalan qalibiyyətlərdir, gözəl performansdır. Bunları türklər anladılar və indi daim hər dəfə birinci beşlikdə, üçlükdə, onluqdadılar. Ona görə çox da bu milliləşdirilmə deməli, amilini mən sevmirəm. Xüsusilə də mən bir şey də sizə deyim. Cəmi bir ay bundan öncə mən İrəvandaydım. NATO bir tədbir təşkil eləmişdi. Orada bir müzakirələr gedirdi, siyasi müzakirələr. Və mən orada iştirak edirdim və İrəvanı bizə göstərdilər. Adamı tutaq ki, birinci gün maraqlı gəlir ki, hə, bunların belə bir arxitekturası var. İkinci gün. Sonuncu gün artıq insan o milliliyin arxitekturada həddindən artıq mövcudluğundan özünü nümayiş elətdirməsindən insan bezir. O dəqiqə Azərbaycanın o dünyaya açıqlığını dəyərləndirməyə başlayırsan ki, bizdə istənilən üslubla tikirlər, bizdə Avropa mədəniyyətini həqiqi mənada qavrayır insanlar. Avropa mədəniyyətini həqiqi mənada sevir. Fərqlilik, müxtəliflik, o cümlədən millilik. Bunları, onunla qalsa, onda biz ora muğam ifaçısını, sırf muğam ifa eləməyə göndərməlidirik ki, dünyaya açıqlığımızı göstərmək lazımdır. Göstərmək lazımdır ki, biz Azərbaycan xalqı özümüzə qapanmamışıq, biz Avropa dəyərlərini sevirik, istəyirik, onlar bizim dəyərlərimizdir. Biz indi neyiniyək, deyək ki, şahmat biz Teymur Rəcəbov, Elmar Məmmədiyarov, Uqar Qaşımov deyək ki, siz oynamayın. Çünki Fransa ilə İngiltərə bu oyunu oynamırlar. Bu bilirsiniz, yenə deyirəm ki, o onların işidir. Qoy oynamasınlar. Elmar Məmmədiyarov başqa şahmat oynuyor, Şəhriyar Məmmədiyarov. Şəhriyar Məmmədiyarov. Deyirlər, Agavorka Pafreydir. Üzr istəyirəm. Şəhriyar Məmmədiyarov. Əgər təsəvvür eləyək ki, bu il Azərbaycan o yarışmanı utsa. İndi ona İngiltərədə necə baxırlar, Portugaliyada necə baxırlar, o özlər bilərlər. Azərbaycan üçün bu böyük bir şeydir. Nəyə görə? Bütün Avropa gəncliyinin diqqəti, gözü Azərbaycanda olacaq. Nədir bu ölkə? Dünyaya nə verib indiyə qədər? Tarixi nədir? Gerçəkliyi nədir? İndi tarixi kimisə maraqlandırır. Məsələn, bir siyasi adam kimi məni gerçəkliyi çox maraqlandırır. Azərbaycanda hüquqlar nə yerdədir? Söz azadlığı nə yerdədir? Demokratiya nə yerlərdir? Bu, bütün bu məsələlər, turizm, iqtisadi inkişaf məsələləri,
bütün bu meselelere Avropa gençliği, Avropa ahalisi dikkatli olandan sonra bir növ Azerbaycan'ın üzerine de mesuliyetler düşür, mesuliyet düşür ve bu mesuliyet Azerbaycan'ın Avropa, çağdaş Avropa hayat tarzına uygunlaşması için təkcə adi hayat yok, həm də ictimai hayat standartlarına uygunlaşması için büyük önem daşıyır. Ona göre ben tam ürəklə Azerbaycan təmsilçisinin bu il qalib gəlməsini istəyirəm. Həm də buradan xaricdə yaşayan Azerbaycanlılara müraciət edək ki, onlar biraz aktiv olsunlar orada, diasporamız və orada yaşayan insanlar aktiv olsunlar. Elə bil ki, onlar əgər Azerbaycanlı təmsilçiliyə orada, Azerbaycanlı təmsilçisinə səs versələr, elə bilmiş olsunlar ki, Azerbaycanda demokratik seçkilərin keçirilməsi üçün bir addım, bir kömək ediblər. Adını deyir, Civan Qasparyan deyəsən. Bu Amerika'da bu düdük akademiyası yaradıb. 5 mertəbəli binadır və bütün Amerikalılar bu indi bu səsləri siz mənə inanın, mən o adamı görmüşəm, Civan Qasparyanı. O belə adamdır ki, o nəinki akademiyanı üç uşaq bağçasına gedib öz ağılı ilə idarə edə bilməz. O məsələdə qoy yaratsınlar, düdük akademiyası yaratsınlar, nə yaradırlar. Əslində Azərbaycan, onlar o düdüklə məşğul olduğu vaxtda iqtisadi zənginlik, iqtisadi inkişaf, necə ki Türkiyə bu yolu gedir. Türkiyə indi, onlar düdüklə məşğul olduğu zamanda Türkiyə 17, dünyanın 17-ci iqtisadiyyatına çevrilib. Və tədricən və gələcəkdə həmin o alətin deməli, kimə məxsusluğu yox. Türkiye'nin, Ermenistan'ın, Azerbaycan'ın dünyada neçinci iqtisadiyyat, necə tanınmış mədəniyyət, necə qabaqçıl, necə açıq millet, irəli getmiş millet əhəmiyyət daşıyacaq. Bu amillər əhəmiyyət daşıyacaq. Qoy onlar məşğul olsunlar o oğurluqlarıyla. Bəli, bəli, bəli. Bizimki ölkəyə turist cəlb eləmək, bizimki iqtisadiyyatımızı qaldırmaq, bizimki insanlarımızı dünyaya açıq etmək, mədəniyyətimizi dünyaya açıq etməkdir. Onlar və Avrovision'da birinci yer. Avrovision'da. İlqar Məhəmməd, siz qaydaq necə düşünürsünüz? Neçənci ola bilərik? Məncə Safura super ifaçıdır. Kompozisiyası da əladır. Yenilikçi bir dalğalar hiss olunur. Şəxsən mənim zövqümə görə. Yəni, amma mən düşünürəm birinci yerə çox layiq bir İftarçımız var.